Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyi ilə Rusiya Federasiyası Mülki Müdafiə Fövqəladə Hallar və Təbii Fəlakətlər Nəticələrinin Aradan Qaldırılması üzrə Nazirliyi arasında mövcud sıx ikitərəfli münasibətlər, o cümlədən həyata keçirilən aidiyyəti humanitar tədbirlər çərçivəsində Azərbaycan Fövqəladə Hallar Nazirliyinin Mülki Müdafiə Qoşunları və Xüsusi Riskli Xilasetmə Xidmətinin 35 nəfər əməkdaşı ərazilərin minalardan təmizlənməsi və zərərsizləşdirilməsi üzrə kursu müvəqqətlə başa vurublar. Kursda Rusiya Fövqəladə Hallar Nazirliyinin mina təmizləmə üzrə peşəkar mütəxəssisləri xüsusi təlim keçiblər. Kursun təşkilində məqsəd işğaldan azad olunmuş ərazilərimizin minalardan təmizlənməsidir. Kursu müvəffəqiyyətlə başa vurmuş Fövqəladə Hallar Nazirliyi əməkdaşlarına müvafiq sertifikatlar təqdim edilib. Fövqəladə Hallar Nazirliyinin Qarabağ Regional Mərkəzinin inzibati binasında keçirilmiş təqdim etmə mərasimində iştirak edən Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin müavini general-leytenant Etibar Mirzayev, Rusiya Federasiyası Fövqəladə Hallar Nazirliyinin mina axtaranlardan ibarət qrupunun rəhbəri polkovnik Aleksey Zavitski və digər məsul şəxslər sertifikatları istehkamçı mütəxəssislərə təqdim ediblər. Növbəti belə kursun yaxın vaxtlarda təşkil olunması nəzərdə tutulur.